Həftənin əsas hadisələrinin axınını bu suallardan çıxış eləyərək dəyərləndirməyə çalışacağıq. Qarabağda bir-birinə yaxın yerləşən 3 hava limanı nə üçün lazımdır? Təzadlı erməni məntiqi necə ola bilər ki, regionda bütün kommunikasiyalar açılsın, amma Azərbaycana dəhliz verilməsin? Putinin sərhəd və xəritə açıqlamasının arxasında hansı mesajlar gizlənib? Bugün 21'de Real TV'de mütləq baxın.